Çində bir körpə 10 santimetrlik quyruqla doğulub. Uşaq neyrocərrahiyyəsinin baş həkiminin müavini Dr. Li Hangzhou uşaq xəstəxanasında körpənin doğulandan sonra vəziyyətini müəyyən edib. Dr. Li sosial mediada körpənin arxa hissəsindən çıxan qeyri-adi əlavəni nümayiş etdirən bir video paylaşıb. O, böyümənin natamam degenerasiya nəticəsində baş verdiyindən şübhələnib. Uşağın iplə bağlı olduğunu irəli sürüb, uşaqda yumşaq, sümüksüz çıxıntının uzunluğu təxminən 10 santimetrdir.